Salam, mən bugün ataların təşviqi məsələsinə toxunmaq istəyirəm. Gəlin ilk öncə baxaq ki, ata kimdir? Amerikan Pediatriya Akademiyasının atalarla bağlı təlimatına əsasən ata yaşayış vəziyyətindən, ailə vəziyyətindən, bioloji əlaqədən asılı olmayaraq uşağa qayğı göstərilməsində ən çox və yaxından iştirak edən və onun rifahını təmin etmək öhdəliyinə sadiq qalan kişidir. Buna həm doğma, həm ögey atalar, övladlığa götürən atalar, eyni zamanda babalar daxildir. Ailədə münasibətlərin yaxşı olunması üçün təbii ki, bir çox faktorlar var ki, onlardan bəzilərini isə mən qeyd edəcəm. İlk növbədə ailədə olan vəzifələrin bölüşdürülməsi, ailədə olan saatların düzgün şəkildə, yəni vaxtın düzgün şəkildə idarə edilməsi və ən əsası ana ilə ata arasında olan ünsiyyətin və emosional bağlılığın düzgün şəkildə qorunması. Hansı ki, bunlar deyərdim ki, uşaqların tərbiyə alınmasında çox vacib faktorlardan hesab edilir. Bizim ölkəmizdə bilmirəm nə dərəcədə bununla bağlı tədqiqatlar aparılır. Ancaq Amerikada aparılan tədqiqatlara görə o ailələrdə ki, uşaqlar, xüsusən oğlan uşaqları daha çox ata qayğısı görür, ata nəvazişi, sevgisini görür. Həmin uşaqlarda özünə güvən hissi daha yüksək olur və onlarda təkcə cinsi zorakılıq deyil, ümumiyyətlə zorakılığın digər, bütün belə deyək ki, zorakılığa qarşı tolerantlıq sıfıra enir və onlar genderin bütün rollarına bərabər münasibət bəsləyirlər. Təbii ki, biz bütün yükü valideynlərin üzərinə ata bilməliyik, qoya bilməliyik, ancaq övladlar da daim valideynlərin onların üzərində çəkdiyi əziyyəti, əzabı itirməməlidir. Onlara daim böyük hörmət göstərməlidir. Və çıxışımın sonunda hamıya məlum olan bir məsələyə toxunmaq istəyirəm. Daha doğrusu həmin məsələyi bir daha xatırlatmaq istəyirəm. Günlərin bir günü oğul atasına belə bir sual verir. Ata, bizim aramızda kim daha güclüdür? Sən yoxsa mən? Ata isə gülümsəyərək, təbii ki, mən güclüyəm deyə cavab verir. Oğul isə buna rəğmən, xeyr ata, mən səndən daha güclüyəm söylüyor. Çünki mənim arxamda dağ əzəmətli sənin kimi atam var. Bəli, hər zaman qarşılıqlı hörmətə əsaslanaraq valideynlərimizi sevək, onları qoruyaq və